Salam əziz dinləyicilər. Adjektiv 61-70. Fikir verirsiniz burada. Very adi dərəcə istəyir. Amma ikinci tərəfdə orada vergül də var. İkinci tərəfdə isə müqayisə var. Deməli, adi dərəcə olmalıdır. Nə? Clever. John is very clever. Ağıllıdır. Dostlarından ağıllıdır. Burada isə müqayisə olacaq. Cleverer olacaq. Sonu ER-dən bitən. This question is, yəni, than var, important-un müqayisəsi, more important than, daha vacibdir. Bu məsələ digərindən, Pete is, boy, yəni, sayılə bilən təqsimdə article fikirləşməli, article buradadır. The laziest, ən təmbəl oğlandır sinifimizdə. One of the happiest, ən xoşbəxt, ən sevincli, ən gözəl. Mənasında. This is, burada da, the most comfortable, yəni kreslo, sayıla bilən təqsim, ən rahat kreslo. As da andi dərəcə gəlir. Mary is not as old as an. A mountain is, burada yerin dəyişib, higher than olacaq, müqayisə dərəcəsi, daha hündürdür. Among demişdik ki, sifətin üstünlük dərəcə, superlative form dediyimiz, yəni oğlanlar arasında kimi. Tall, the tallest olmalıdır. O da bu variantdadır. Tək hecadır, özü düzəlir. Girl in the world, burada da üstünlük dərəcəsi olmalıdır. Pretty, zaten iki hecadır. The prettiest olmalıdır. Ən gözəl qız seçdilər. Birincidə than var. Burada bir məsələ nədir? Əslində bu amerikanlarda biraz fərqlidir, amma biz indi deyim ingiliscəsi kimi baxsaq buna, elderlər normalda than-lə işlənmir deyirlər. Əslində işlənir. Older than işlənir. Amma elder bir ailə üzvünlə sanki işlənir. Məsələn, my elder brother, əgər özündən böyük abi dediyimiz, böyük qardaşın tutaqı varsa və ya abla dediyimiz, böyük bacın varsa, elder sister deyə bilərik. Older than yəni, than-lə older işlənir. Daha böyükdür. She is the eldest in the family. Ən yaşlısı odur, deyir ailədə.